Ötən gün Sabirabadda az yaşlı kanalda batıb. Hadisə rayonun Zalqarağac kəndində qeydə alınıb. Bala Həşimxanlı kənd sakini 5 yaşlı Yusif Telxasoğlu Pencəyev həyatyanı sahədə yerləşən kanalda boğularaq ölüb. Babası ilə qonaq gələn 5 yaşlı Yusif valideyn nəzarətindən yayınaraq kanalın yaxınlığına gəlib və ayağı sürüşüb kanalda boğulub. Bir neçə dəqiqədən sonra onun axtaran valideynləri onu burada boğulmuş vəziyyətdə görüblər və sudan çıxarıblar. Məlumata görə, qış üçün şoruba tədariyi hazırlamağa başları qarışan valideynlər Yusifi nəzarətsiz qoyublar. Yusif də kanalda üzən qaza əl uzadan zaman sürüşərək kanala yıxılıb və boğulub. Bura gəlmişdilər ki, badımcan şorbası qoymağa. Biz hamımız baxımlıydı, uşaq da gəlib bilməmişəm, qaz var idi, burada özlərinə gətmişlər kəsməyə. Qazı tutmaq istəyirmiş, ayağı sürüşüb düşüb suya buradan. Sonra biz 2 dəqiqə ondan sonra xəbər tutmuşuq, uşağın ayaqqabıları suyun üzündədir. Ondan sonra gəlib çıxarmışıq, uşaq ölüb. Qeyd edək ki, Yusif gənc ailənin yeganə övladı idi. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Əli bəy Zeynallı, Nəzri Müşfiq qızı Elçin Həsənov, APA TV.